Bəli, havza bu. İsti suyundan çıxırıq evə tərəf. Yaşıllıq. Gözəl meşələr. Balaca it elə gəzir, axara gedirsən, zərəsir. Beton yollar Sovet dövründə qoyulmuş yollardır. Bir neçə ildir davam edir. Amma bizim hökumət beton yolu çəkir, 2 ildən sonra darmadağın olur gedir. Bas qaza baba, bas qaza. Bas baba. Deyən, dəyişim bunu. Atım deyən də atım şeydə deyə atım, hə atdım deyə. Gedirik indi. Bax görürsən sən həmin qabaqda gedir. Gördün? Bas qaza gedək. Bas qaza hızlı. Yaxşı da yaxşı. Sonra nə edəmlər? Görürsən ki kənd içidir, olmaz burada. Bax qazlar görünəcə yolun qırağına ağıllı gedirlər. Görürsən? Gördün? Maşın çıxdı. Cəlalın kəlləsi çıxıb maşından gördün? Bura Kirov safhozu idi. Vaxtı ikən nağara çalan Zakirlə rəhmətli ilə çox gəlmişəm bura. Onun yoldaşı bu kətdəndir. Allah rəhmət eləsin. Zakir gözəl insan idi. Rus demiş ki, Nerva Nemiyası. Tikansız balıq idi. Kirov safhozu. İndi bu kəndin adı nədir görəsən? Yaxşı şey yollara biraz əl çəkiblər, çala suxurları düzəldiblər, amma bu kəndin içində biraz qalıb. Nihat, yaxşı istirahat elədin Nihat. Yaxşı istirahat elədin. Xoşuma gəldi. Hə. Orada? Suyu sevmirdim. Suyu sevmirdin? Hə, suyu sevmirdim. Suyu sevmədim, ancaq yürüməyi sevdim. Dəniz indi çox pis vəziyyətdədir də. Çirklənib dəniz. İlanlar var dənizdə deyirlər. Ona görə də, hə, ilanlar da var, deyirlər. Yox, yalan. Təki yalan olsun, mən demirəm ki, onu deyənlər deyir də. Bu vaxtı maşın sürmək, Nihat, çox çətindir. Çünki heyvanlar hamısı yolda olur bu vaxtı, evlərinə qayıdırlar. Ona görə də nə eləmək lazımdır? Olduqca ehtiyatlı sürmək lazımdır. Baba, bas qaza gedək də, nə var? Ola, getdi, evə çıxdıq, hə, tez çatdıq, nə olacaq ondan? Hə? Yenə telefonla oynamışsın bəyəm? Telefona görə deyirsən, hə? Yox. Bə, nəyə görə deyirsən? Acaq, səs gəl. Dərs oxumursan, girsən evin içinə, ancaq telefonla oynayırsan. Ayıbdır, belə şey olmaz, ey. Kitab yoxdur. Kitab yoxdur? İkinci sinif kitabı. İkinci? Üçüncü sinif kitabı. Üçüncü sinif gedəcəyim məktəbə gedəndə, verəcəklər sənə. Sən hələ ikinci sinifdən qalan kitablardan oxu. Birinci sinifdə
Təkrarla. Təkrar biliyin anasıdır deyiblər. Sən onları keçdiklərimi təkrar elə. Eşidirsən mənim ya. Təkrar elə. Üçüncü sinifə gedəndə sən üçün yaxşı olsun. Yaxşı, keçdim. Gördün, keçdim. Hə, rahat oldum. O, gördün, yollar necə bərbaddır. Düşdüm bir dənə çuxura. Təkər əyilsə, diski zay olsa, onda səni məcbur eləyəcəm ki, get, tap, düzəlt. Eşidirsən? Görürsən nə gözəl yerlərdir, Nihat. Başa gəlir. Aha. Aha deyirlər, bəli deyirlər. Bəli. Ay, sağ ol. Yanlışlıq oldu. Mən sənə demişəm ki, türkü konuşma. Nə polisləri dayanıblar yolun ortasında. Gördün? Baş şəhidlərin şəkilləri vurulub. Görürsən, Allah rəhmət eləsin. Hər yerdə vurulub. Arkamızda gəlir, aydın. Bas qafam. Görürsən, nə gözəl kətlərimiz var, Nihar. Sən 50 il, 60 il bundan qabaq yadıma gəlir də, belə şeylər olmuyor. Baba, baba, bizim dağlar görsən, Nihat, nə gözəldir, görsən nə gözəldir. Hər tarafda dağlar var. Və nədir bə? Dağların sayıdır. Talış dağlarıdır, görsən nə gözəldir. Talış dağlarıdır. Və nədir bə? Yaşıl, gözəl. Dağlarıdır. Bəli. Çəkməmişdim. Emil müəllimin kəndidir də bura, elədir. Emil müəllim kəndidir. Bizim bir saylı məktəbin direktoru Emil müəllimin kəndidir. Bizə qonaq gəlmişdi, yadındadır. Ay, sağ ol. Bax, onların yaşadığı kənddir. Girdəni kəndidir. Girdəni də bura, elədir. Bu istirahat mərkəzinin adı nədir?
Demək, idən siz üçün əhvalat danışım. O, Nihat hərf-hərf oxuyur. Azərbaycan Latın qrafikası. Nihat, bir dən qulağız, Nihat. Azərbaycanın Latın əlifbasını keçəndə bizim savadlılar əyləşərlər bir maşına. Arası gedəndə bizim qonşu o Rıji Xammad, Allah rəhmət eləsin, o da maşında olub. Xammad savadsız olub da. Yəni, məktəb oxumayıb, dərs filan, institut oxumayıb. O yanındakılar başlayıblar hərf-hərf oxumağa. Heç biri başa çatdıra bilməyib ki, bu plakatda görəsən nə yazılıb. Xammad qayıdıb olana deyib ki, Allah bu hökumətdən razı olsun. Deyiblər, niyə? Deyib ki, məni sizə çatdıra bilmədi, amma sizi mənə çatdırdı. Nihat, bir şey başa düşdün, Nihat. Qolum qurudu, oradan bura 12 dəqiqə şəhid qulağı, Allah rəhmət eləsin. Gəlirik, çıxırıq, Lənkəran, Boradgah yoluna artıq. İşıq var, Nihat. Olsun da mən deyənə Nihat qulağı asmır. Mən niyə özümü yoruram ədərəyə? Çörək? Olar. Yox, olmaz. Allah rəhmət eləsin. Şəhidlərin kompleksi. Bu yəqin vətən müharibəsində ölənlərin də abidəsi buradadır. Böyük vətən müharibəsində həlak olanlara əbədi xatirə. Bəli, bu xatirə lövhəsi hər bir kətdə, hər bir şəhərdə qalmalıdır, bərpa olunmalıdır, adlar yazılmalıdır. Çünki hamımızın babaları, ulu babaları bu müharibədə iştirak edib. Leytinat Həmidli Mikayıl Vüqaroğlu, Allah rəhmət eləsin. Axunzada Kənan Hamiloğlu. Həmidov Mahir Mirzəbabaoğlu. Bağırov Məhəmməd Gülhəsənoğlu. Mikayılov Seyran Mehmanoğlu. Bəşirov Elsevər Ağaquluoğlu. Kazımov Əflatın Həşimoğlu. Allah şəhidlərimizə rəhmət eləsin. Hərbi xidmətdə rəhmətə gedən cavanlarımız, Allah rəhmət eləsin. Bəli, adi, normal əsgərlik dövründə belə əsgərlərimiz həlak olurlar. Bu da mənim maşınım, yol kənarında saxlamışam. Nəvələr qışqırırlar ki, baba gəl. Bu da bizim gedəcəyimiz istiqamət.